Müğənni Zemfira İbrahimova həmkarları Eldəniz Məmmədov və Mirələn Mirələmovla birgə krematoriya yollanıb. Milli.az bizim mediaya istinadən bildirir ki, Zemfiranın sosial şəbəkələrdə gündəm olan həmkarı Kəmalə Günəşlinin zəng elə manısını səsləndirməsi məclisi coşdursa da Eldəniz ilə Mirələmin xoşuna gəlməyib. Məmmədov və Mirələmov İbrahimovanın bu ifasını toyda bir-birinin üzünə baxaraq ağız büzüblər. Həmin anlar sosial şəbəkədə viral olub.